Dostlar, vaxtınız xeyr olsun. Bu gün bildiyiniz kimi, ə, demək, Dövlət İdarəetmə Mərkəzinin magistratura üzrə qəbul imtahanı var idi. Biz həmin gün sualların informatika bölməsinə baxacağıq, ya informatikadan sualların cavablarına baxacağıq. Məndə olan da tələbələrin göndərdiyi bir versiyada bəzilərinin üstündə səhv, bəzən əvəz düz işarələyiblər. İndi düzgün cavabları birlikdə qaydasına qoyacağıq. Deməli birinci sual belədir, verilənlər bazasında sorğu nəyə imkan verən bir obyektdir. Deməli verilənlər bazasında bir neçə obyekt var. Bunların da biri elə sorğudur. Burada düzgün cavab variantı A variantıdır. Lazimi verilənləri əldə etmək üçün çünki sorğunun tərifi bu şəkildədir. Sorğu cədvəllər əsasında yaradılır və cədvəllərdən müəyyən bir informasiyanı əldə etməyə, müəyyən şərtlər daxilində olan informasiyanı seçib götürməyə kömək olur. Deməli A variantı düzgündür burada qaldı ki, digər variantlara B variantı verilənləri daxil etməyə bu formanın izahıdır, yəni forma verilənləri daxil etmək üçündür. C variantı makrosun izahıdır. D variantında verilənləri çap etməyə ə, hesabatdır. E variantı da təsvir etməyə formatdır yenə. Yəni. Növbəti cavab variantımız burada olacaq, A variantı. Növbəti sual: İnterfeysin növlərinə aid olmayanları müəyyən edin. Demək, interfeys bizdə əsasən proqram interfeysi, istifadəçi interfeysi ilə magistr səviyyəsində əsasən danışılır. Bu interfeyslərdən əlavə bir neçə digər interfeyslər var. Dövlət İmtahan Mərkəzinin kitabında bunların adları qeyd olunur. Deməli, burada düzgün cavab variantımız 1 3 5-dir. Yəni çünki əmr interfeysi, aparat şəbəkə interfeysi və şəbəkə proqram interfeysi Ədəbiyyatda qeyd olunmamışdır. Aparat interfeysi proqram, istifadəçi interfeysində proqram və istifadəçi versiyası qeyd olunmuşdur. Yəni əslində siz 4-ün altını bilməklə düzgün cavabı variantı çıxartmış olursunuz, amma yenə də düzgün cavab B-dir, diqqətinizdə olsun. 23-cü suala baxırıq. Sənəddə Yunan əlifbasının hərflərinin və digər xüsusi işarələrin daxil edilməsi Wordlə bağlı bir sualdır. Bu sualda yeni sual deyil, bununla biz işləmişik. Klaviatura da olmayan simvolların daxil olunması üçün biz MS Word-də Insert lent tabının e, Symbols lent qrupuna müraciət edirik. Oradan həmən sözü gedən e, əlifbanın da hərflərini əlavə etmək olar və digər xüsusi işarələri də əlavə etmək mümkündür. Hal-hazırda Insert lent tabının içərisindəyik və Symbol bölümindən biz bunları burada görə bilərik. Yəni sizə lazım olan simvolları buradan görə bilərsiniz. Keçid alırıq indi digər suala, yəni burada D variantı doğrudur. Elektron cədvəldə xanalarda hansı formatlaşdırma əməliyyatı etmək olmaz? Elektron cədvəldə xananın sərhədlərini rəngləməyə icazə var, mümkündür. E, yəni olmayanları istəyir qoybundusu ilə buradan. Yəni plus qoyaq qabağına ki mümkündür. Mətnini düzənləndirmək və formatlaşdırmaq bəli, mümkündür. Alignmentlər qrupundandır. Xananın formatını, enini, hündürlüyünü dəyişdirmək olar, xananın fonunu dəyişmək olar. Bax, xananı iki yerə bölmək mümkün deyil. Bir xana daxilində alt-altı Alt enter düyməsini köməklə wrap textdir bu. Ə e, məlumatları daxil etmək olar, bir xanada alt alt-altə, lakin xananın özünü iki yerə bölmək olmaz. Demək ki, E variantı burada elə doğru variantdır. Yəni D-ə görə doğru variantdır. Elektron poçt ünvanı, elektron poçt ünvanında mütləq @ işarəsi olmalıdır, domen adı ilə o istifadəçi adını ayırmalıdır. Deməli A variantı ola bilməz məsələyə görə. D ola bilməz. Baxırıq, B variantı birbaşa ətnə də başlaya bilməz. C və D variantları arasında qala bilərsiz. Gördünüz kimi D variantı ümumiyyətlə domen adı düzgün ifadə olunmamışdır. Ona görə də mail.az@box.az. Ümumiyyətlə yadınıza saxlayırsınız ki, elektron poçtda altdan xəttdə plus, minus və nöqtəyə icazə verir istifadəçi adında. Ona görə C variantı doğrudur. Növbəti sualımız 26-cı sualdır. Hansı piktogramlar kitabxana qovluqlarına işarədir? Burada düzgün cavab variantı 3 ilə 5-dir. Mümkünlükdən e, kitabxanalara daxil olmaq üçün File Explorer-in aşağısından bu sol bölmədən, yəni e, hərəkət panelindən daxil oluruq və gördünüz kimi kitabxana qovluqları burada qeyd olunmuşdur. Demək ki, düzgün cavab variantımız elə 3-lə 5-dir. 1 ümumi qovluğu göstərir. 2 zipdir, arxiv qovluğunu göstərir. 4 istifadəçi qovluğunu, 6 da sistem qovluğunu göstərir. 35 D variantı bu sualda düzgün idi. 27-ci sual seçilmiş mətn fraqmentinə kölgə effekti vermək. Bu da elə A variantı burada doğrudur. Mətnə xüsusi yazı effektləri vermək. Demək ki, biz fraqmentimizi yazırıq, element tabının bax bu bölməsində etmək olar. İndi mən uyğunlaşdırmı onu. Aha. Bax indi gözünüz kimi işləyir. Burdan cürbəcür effektlər vermək olar. Bu kölgə də buradır. Shadow və buradan belə kölgə vermək mümkündür. Doğrudur. Fərdi kompüterlər, kompüter nəsillərinin 4-cü nəslinə aiddir. Bəli, çünki fərdi kompüterlər mikroprosessorun yaradılması ilə yaradılmışdır. Mikroprosessor da 4-cü nəsldə ortaya çıxıb. 28-də B variantı doğrudur. BIOS Đir çıxışın da, ə, idarə, daxil etməsi, giriş bazası sistemi və daxil etmə xarici etmə bazası sistemi adlandırılır. Əməliyyat sisteminin işə salınması, belə deyək, əməliyyat sisteminin diaqnostika olunması və xarici yaddaşdan əməliyyat təşkilçilənməsinə həyata keçirir. Və C variantı tamamilə doğrudur. Kompüterin işə salınması zamanı onun testləşdirilməsi, yəni post əməliyyatları da BIOS-un içərisindədir. C doğrudur. Uyğunluğun müəyyən edin. Təsvirin fiziki ölçüləri, yəni təsvirin enini və uzunluğundan söhbət gedir. Təsvirin eni və uzunluğu dimlə və ya xentimetrlə ifadə olunur. Yəni birə olacaq A və C variantı uyğun. Faylın həcmi əlbəttə bir çox ola bilərdi. Burda indi bayta uyğun gəlir. Təsvirin ayrıdətməsi də dots per inch, pixel per inch və ya host per inchdə ola bilərdi. B və E də bura uyğun gəlir. Deməli düzgün cavab variantı elə D variantıdır. Doğrudur. 31-ci sual. Elektron təqdimatda hansı əmr ilə müəyyən intervaldakı slaydları nümayiş etdirmək olar? Yəni başqa 20 slaytlı bir təqdimatın biz 3-cü slaytdan 8-ci slayda qədər istisnasız bütün slaydları nümayiş etdirmək istəyirik. Bunun üçün nə edirik? Bax belə bir slaydımız var, gördünüz kimi. Bunun üçün Slide Show lent tabının Setup lent qrupunda olan ə, Set Up Slide Show əmrinə razı edirik. Oradan from to əmri ilə müəyyən aralıqdakıları göstərə bilərik. Burada start slider onun içərisində custom da var, amma bu ardıcılıqla yox, yalnız seçilmiş slaydın nümayiş olunması üçündür. Ona görə də heç cavablarda start slider-a da verməyiblər ki, qarışıqlıq olmasın. C doğrudur. 32-ci sual, gəlin bu sualı kəsək. Aha. Çoxdandır ki, dövlət quluğun dövlət imtahanında biz gözləyirik ki, belə bir sual olar. Yəni aksesslə bağlı çox tez-tez yazılı suallar düşürdü nəzəriyyə hissəsindən. Bu dəfə nəzəriyyə də var idi əlbəttə. Arxaqda verilənlər bazası cədvəlinə fraqment verilmişdir. Ədəbiyyat kiçik bərabərdir coğrafiya. Baxıram, ədəbiyyat sahəsində coğrafiyadan kiçik və ona bərabər olanlar hansılardır? Ədəbiyyat birdə coğrafiyadan kiçik deyil, böyükdür. 2 doğrudur. Sonra 3-ə baxaq kiçidir, bəli, 3də doğrudur. Böyükdür. Yenə böyükdür coğrafiyadan. Burda da kiçidir. 2 3 6. And kəsiştirmə operatorudur. And riyaziyyat böyük olsun informatikadan. Riyaziyyat informatikadan kiçikdir. Burda böyükdür. 2. Yenə kiçikdir. Yenə kiçikdir burda da. Burda 5də böyükdür. Və yenə 6-da bölüşdür. Kəsişdirmə operatoru bilirsiniz ki, ortaqları götürür. Ortaq olacaq bizdə 2 və 6. Hələ ki, bax burdan bura qədər bizdə 26 alınıbdı. 26-nı or edəcəyik, yəni birləşdirəcəyik. Burada qeyd olunub ki, not artıq biz onu saxlayıb hələ ki notu istədip sonra qaydayacağıq oradan istəməyə. Not ədəbiyyat kiçidir riyaziyyat. Bilirsiniz, not operatoru kiçiyin əksini böyük bərabər olaraq götürür, çünki kiçik əgər inkar olunubsa böyük və bərabər düzgün ola bilər. Deməli, ədəbiyyat böyük bərabər riyaziyyatları götürə bilərik. Deməli, burdan bu hissəni silək ki, bizə qarışdırmasın fikrimizi. Ədəbiyyatın riyaziyyatdan həm böyük, həm ona bərabər olduğu hansılardır? Bir də bürükdür. Böyü götürmək olar. 1. 46 48-dən kiçikdir, böyü bərabər deyil. 57 71-dən kiçikdir yenə. Böyük olmasa lazımdır. 74 59-la bəli böyükdür. 4 36 77-dən kiçikdir. 21 86-dan kiçikdir. Deməli 1 2 6- ilə 1 bir, 4-ü birləşdirəcək, olacaq 1 2 4 6. Yəni D variantı bəli doğrudur. Yəni bu yazılar ödəyir. Keçək alırıq 33-cü suala. İstifadəçilər bax bu biraz maraqlı sualdır. Düzü bu tipdə sual biz işləmişdik tələbələrlə, lakin biraz fərqlidir. Eee Dərs üçün materiallar adlı D dərs üçün materiallar qovluq və laboratoriya işləri qovluğunda işləyirdi. O qovluqlar ağacında 2 səviyyə yuxarı qalxdı. Laboratoriya işlərindən 1 səviyyə yuxarıda qrup 1 yerləşir. 2-ci səviyyədə dərs üçün materiallar. Deməli bu artıq D dərs üçün materiallar hissəsinə daxil olubdur. Burada mühazirələr qovluğuna 1 səviyyə aşağı inə daxil oldu. Deməli, dərs materiallarından sonra mühazirələr olmalıdır. Və ondan sonra o giriş.docx faylını sildi. Deməli, əvvəlcə D dərs üçün materiallara daxil olmuşdu. Daha sonra bu laboratoriyanın içində idi. Sonra çi səviyyəyə geri qayıdı dərs üçün materiallara mühazirələr qovluğuna bir səviyyə aşağı enərək daxil oldu və giriş faylını Giriş.doc faylını sildi. Deməli, belə çıxır ki, D dərscü materiallar, mühazirələr və giriş.doc uyğundur. Yəni düzgün cavab variantımız E variantı olacaq bu sualda. Keçid alırıq 34-cü suala. O sinin hansı səviyyəsi ötürülən informasiyanın sintaksisini təsvir edir? Deməli, O sin modelində belə bir sual biz gözləyirdik. Ə, ümumiyyətlə modelimiz haqqında mən sizə danışanda demişdim ki, orada olan ifadələri mütləq şəkildə bilmək lazımdır, əlbəttə izahları ilə birlikdə. Ə, bu sualın düzgün cavab variantı nümayişdir. E variantı uyğun gəlir. Gəlin birlikdə baxaq. Deməli, ilk öncə daxil olacağıq biz lokal şəbəkə mövzusuna, əyani görmək istəyirsinizsə. Lokal kompüter şəbəkələri. Baxın, o sinay modelinə daxil oluruq. Oci AI modelində sualımız bu şəkildədir. Sintaks sintaksisini təsvir edir. İndi baxın, burada da lokal şəbəkədəc biz həmin modelə daxil olacağıq. Və bu şəkildə E, sintaksis səhflərin yoxlanması, sintaksisin dəyişdirilməsi və verilənlərin meta sintaksisinin seçilməsi hamısı nümayiş səviyesindədir. Şəbəkə təbəsində isə paketlərin qəbulu, ötürülməsi, axının idarə olunması, marşrutun təyini və şifrələnmə düzgündür. Deməli, düzgün cavab variantı burda nümayişdir. Mətləb bu sualda təkrar sualdır, öncəki qeydlərdə istifadə olunmuşdur. 35-ci sual: Sərlövhə nədir? Sərlövhə deyəndə biz kolon titul nəzərdə tuturuq ə bütün sənə, sənədin həm yuxarısında həm aşağısında yerləşdirilməklə səhifə parametrlərinə uyğun olaraq ayrılmış sahədə yerləşdirən bir mətn fraqmentidir. Sənədin əsas mətnində yalnız mənə bağlılıq olur, yəni bəzən bir başa bağlılıq olmur. B variantı tamamilə doğrudur. Insert tabının header bölməsindən yuxarı səhifə, footer bölməsindən isə aşağı səhifə əlavə etmək doğrudur, mümkündür. 36-cı suala keçid alırıq bu sualda. Deməli, qeyd olunub ki, A və B ədədləri var. Biraz bunu uzallaşdıraq. Gəlin kəsək. A və B tam ədədləri üçün AB aralığındakı tam ədədləri çap edən alqoritmin düz işlənməsi üçün, məsələn, 2-5-dirsə, 2, 3, 4, 5 çap olunur. Yəni tam ədədlərdən söhbət gedir. Blok sxemdə nə yazılması lazımdır? Deməli, burada əslində tələbələrin bəziləri cavablarla işləyiblər indi burada diqqət eləyirsizsə əslində bu sualda heç hesablamağa ehtiyac yoxdur. Çünki diqqət eləyirsiz burada qeyd olunub ki ə, elə bir şərt qoymalısan ki 2 özü də düşsün ora, 5 özü də düşsün ora. Deməli a b bərabərdir b yazmaq daha uyğun olar. Gəlin amma bir dənəsini sizin üçün elə a variantını yoxlayım, sonra da səhv variantlardan birini yoxlayıram ki tam anlayasız məsələsini. A dan B. Ə, burada dil şərtdə nə yazılmalıdır? Elə A-nın B-yə 25 verib. Elə 25 qoyaq. A-nın B-yə 25 qoyaq. Şərt blokunda yazaq ki, A > B. Yəni əgər bu biz bir şərtə qoysaq, cavab A-nın çap olan cavabları 2 də olmalıdı, 3 də olmalıdı, 4 də olmalıdı, 5 də olmalıdı. Baxırıq ki, şərt blokuna A B bərabərdir yazmışıq. 2 Burada qeyd eləmişik ki, A B bərabərdir. B. 2 A-ya vermişik, 2 B-yə 5 də eləyəmişin. 2 > bərabərdirmi 5-dən? baxacız ki, əlbəttə ki, yox. Onda a çap olunur. Yəni 2 bir dəfə çap olunur. Bizə necisi baxı, 2 çap olunsub. A artacaq 2 idisə 3 olacaq. Qaldaq yuxarı. 3 bərabərdirmi 25-dən? Yoxdan. 3 də çap olunacaq. Növbəti dəfə 3 olacaq 4. Dörd. 4 bərabərdirmi 25-dən? Xeyr, 4 də çap olunacaq. 5 olanda 5 böyük bərabərdirmi? Onda ıı, böyük olmasa da bərabər şərti ödəyəcək. Onda biz həyəyə gedəcəyik. Onda da 5 çap olunacaq. Yəni söhbət burada 2 4 5-dən getmir. İstənilən ədədləri qoysaq, onların hər biri çap olunacaq. Yəni A-ya 1 qoysam, B-yə 4 qoysam, onlar da hər biri 1 2 3 4, hər biri çap olunacaq. Yəni burada elə A variantı uyğundur. Yanlış bir variant, yəni istərsə SLA belə D variantını yoxlayım sizin üçün. Daha yəni kimisə əgər sualda şübhəsi qalıbsa, tutaq ki D variantında yerləşdirdik, görərsiz indi nə olacaq. A kiçidir B-dən. Baxıram ki ə a-ya verək. Tutaq ki 3 b-yə də verək, tutaq ki 1. Üzr istəyirəm, 5. Elə 2-5-də verək. Yaxşı. Qo ilə 2-5 verilib. Qo qalsın 2-5. A < 20 b-dən baxacağıq ki, a 2-dir, b də 5-dir. Əlbəttə ki, cisidir. Hə, və səlam bitdi. Onda biz 2-dən 5-ə qədər olan intervalda olan ədədləri almadıq. Ancaq elə bir dənəsini aldıq, bitdi məsələ. Aydındır? Bütün variantları yoxlasaz görəcəksiz ki, a variantı uyğun gəlir. 37-ci sualımıza baxırıq bu sualdan. Öncəkilərdən, yəni gördüyümüz suallardandır. Sənəd redaktəsi ilə yeni daxil edilən simvolların digər simvolları, sağdakı simvollar əvəz edirsə, bu rejimdən necə çıxmaq olar? Bunu biz hardware dərslərində, aparat təminat dərsinə danışmışıq. Deməli, klaviaturadan insert düyməsi ilə və ya hətta bəzə səthində olan insert düyməsi ilə biz overtype, yəni əvəzləmə rejimini aktivləşdiririk. Və əgər biz klaviaturadan daxil etdiyimiz bir simvol Yəni sıxdan əvvəl qoşmuşdum da mən kursoru. C daxil edəndə sı çevrilmiş bir C oldu. Bu vəziyyətdən çıxmaq üçün, yəni belə deyək, bu vəziyyəti passivləşdirmək üçün, əvvəlki vəziyyətə qayıtmaq üçün biz nə etməliyik? Əlbəttə ki, bu overtype rejimini, həm bu əvəzləmə rejimini passivləşdirməliyik. Insert düyməsini sıxmaqla yaxud vəzifə sətrindəki overtype rejimini deaktivləşdirməklə bu rejimdən çıxmaq mümkündür. 38-ci sual. Gözəl bir sualdır. Bu tip sual öncəki illərdə də oxşar bir sual olubdu. Eee, File Explorer-da yerləşdirmə əməliyyatı keçirilib. A1, A2 və B2 qovluğunu yaradın. Yadınıza saxlayırsınız ki, əgər qovluqlar eyni ə, belə deyək, səviyyəlidirsə, eyni səviyyədədirsə, o zaman o qovluqlar bir-birinin tam olaraq altında yerləşməlidir. Yəni A1 xanası, B1, A2 və B2, yəni bax bu xanalar, hər üçü eyni olmalıdır. Məsələn bax bu diqqət eləsəz, burada A1-in A2-i eynidir, amma B2 eyni deyil. Sağ tərəfdədir. Bu ola bilməz. Eyni şəkildə A variantında da, C variantında da, D variantında da uyğun deyil. Amma diqqət eləsəz E variantına. A1, A2, B2. Hər üçü demək olar bir-birinin altında yerləşir, də belə deyək bir eyni səviyyədə olduğu üçün. B1 isə onların içərisində. Deməli belə çıxır ki, əvvəl A1-i, A2-ni, B2-ni yaratmalı, sonra A1 qovluğunu açıb B, B1 -i qovluğunu yaratmalıyıq. D variantı tamamilə doğrudur bu sualda. Deməli nə başa düşdük bu sualda? Ağar qovluqlar eyni səviyyəlidirsə, o zaman onlar bir-birinin belə paralel şəkildə tam olaraq altında yerləşməlidir. Biri-birinin sağındadsa, deməli onun içindədir. 39-cu sualda əslində hesablamağa ehtiyac yoxdur, çünki diqqət eləyirsizsə, burada ə, biz ə, hissələrə bölünməni görə bilərik. Üçüncü diqqət eləyirsizsə, sualda deyir ki, diaqram A2C2 diapazonunu əhatə edir. Biz də baxırıq ki, A2C2 diapazonunda 3 dənə bölmə var da, yəni bir A2 xanası, bir B2, bu da C2 xanası. Belədir. Baxırıq ki, variantların hamısında 4 ədəd hissəyə bölünüb, lakin D variantında yalnız 3 hissəyə bölünür. Hesablamadan bunun cavabının D olduğunu demək olar. Lakin, belə deyətəm, sualın ə, hesablanması xatirinə mən sizin üçün yenə onu hesablayıram ə gedənləcək ki, a1 vur b1, yəni 5 vurulsun 16 plus c1 vur 1.5, yəni 30 vur 1.5. Cəmliyəcəksiz alacaqsınız 125. İkinci xananı hesablasaq, produkt vurma deməkdir. A1-i vururam c1-ə, yəni 16-nı vururam 5-ə, bölürəm 2-yə. Yenidə 75 alacaqsınız. Növbətini hesablayanda da a1-i vururam b1-ə. Yəni 5-i vururam 16-ya, ondan çıxıram 7-nin nəticəsini. Buradan da 50 alacaqsınız. Görəcəksiniz ki, həqiqətən də 50, 30 və 20 faizdə uyğun gəlir. Yəni ümumi cəmin ümumi cəmin 50%-i 125, 30%-i 75, 20%-i isə 50-dir. Həqiqətən də doğrudur. 20-ci suala diqqət eləyiri, arxivləşdirmə proqramlarına aid olmayanları müəyyən edin. Zip arxivləşdirmə proqramıdır. Iz Arch da eyni qaydada. Power Archiver də eyni qaydada. Netscape Lightwave qrafik re redaktordur. Informix e, və Ingress bunlar DBMS-dir. Maple isə üsul yönlü proqramdır. Bəli, C variantı tamamilə doğrudur, bunlar arxiv deyil. Bu sual e, səhv etmirəmsə 2020-ci ilin qəbulunda istifadə olunan sualdır. Orada qapalı sual formatında düşmüşdü, doğru mülahizələri müəyyən edin. Bir slayda deyil, bir slayt obyektinə bir neçə çəki effekti vermək olar. Yanlışdır. Təqdimatın nümayişi zamanı flamasterlə daxil edilmiş elementləri çap etmək mümkün deyil. Mümkündür, çünki çap bölməsində PowerPointdə icazə verilir ona. Yəni elə bir seçimimiz var. Slayda verilmiş keçid effektlərini önbaxışa həyata keçirmək üçün vəziyyət sətrində ayrıca düymə nəzərdə tutulmamışdır. Bəli, elə bir düymə yoxdur. Söhbət nədən gedir? Slayda biz hansı keçid effektini transition ilə verəndən sonra biz ona önbaxışı preview bölməsində edə bilərik, hansı ki, o düymə vəziyyət sətrində göstərilməmişdir. Elə bir düyməmiz yoxdur. Slayd mətinlərindəki simvollar arası məsafəni dəyişmək üçün elə bir düymə yox. Xeyr, var. Hansı düymədir? Mətn fraqmentlərinin belə də hərflərin bir-birindən arasını məsafəni təyin etmək üçün, bax bu, burda bu düymə, belə bir düymə var. Character spacing. O düymədən etmək olar. Təqdimata yeni slaydı, bəli, Home tabından, həmincə Insert tabından əlavə etmək olar və slaydlara fərqli sələfə vermək olar. Sələfə nə deməkdir? Column title deməkdir. Yəni mən istəyirəm edəcəyim şey Insert tabındandır ə tutsaçı header footer bölümindən mən footer əlavə edəndən sonra məcbur deyirəm apply to all edim, hamısına eynisini əlavə edim. Hər birinə ayrı-ayrılıqda sərləfə, yəni aşağı kolon title əlavə etmək mümkündür. 3 5 6. 42-ci suala baxırıq. Ə, global şəbəkəyə bağlıdır. İnternet şəbəkəsinə qoşulan digər kompüterə daxil olmaq üçündür. Bu telnetdir. yüznet deyil, yüznet, eee, NNTP protokolu ilə işləyir və şəbəkədə xəbərlərin ötürülməsi ilə həyata keçirir. İki doğrudur. Qlobal şəbəkə dərsinə sona yaxın ə, mən o xüsusi ə, terminlər vermişdim. İndi göstərəcəm sizə yəqin ki, yadınıza düşəcək o dərsdə olanlar bilirlər. Ə, həmin o terminlərdən biri də hyperlink, hipermedia, hiperkitad adlı bölmə idi indi görəcəksiniz siz burada baxın gördüyünüz kimi hipermaddin hipermediya hipermüraciət. Burada sualda bizdə hipermediyadan sual söhbət gedir. Baxın diqqət eləsin, hipermediya, hipermaddin əvəzinə video, qrafik elementlərdən istifadə olunan ə, informasiya strukturdur. Qrafik, audio, video instinatlardan istifadə olunur. 2 doğrudur. Yandex doğrudur, məşhur ingilis tilli axtarış sistemidir. Yahoo da axtarış sistemidir. 2 3 4. 5 niyə yanlışı? Çünki veb səhifələrə baxış üçün Outlook yox, ə, istifadə olunur brauzerlərdən Outlook isə ə, elektron poçtların mübadiləsi üçündür. Beş yanlışdır. 2 3 4 burada doğrudur. 43 nömrəli sual, maraqlı sualdır. Hətta bunu dərsdə izah edəndə də bəzən tələbələr dedilər ki, "Müəllim, bu qədər çətin düşməz." Ə, lakin düşməsi ehtimal olunurdu və düşdü. 800 üstü 6 onluq ədədini 16lıq say sisteminə çevirirsən, orada birinci rəqəm götürülür. Nədirsə indi gö göstərəcəyəm sizə və onla ikilik ədəd burada verilmiş ikilik ədədinin cəmini tapacağıq, görəcəyik ümumilikdə onluqda nə olacaq. Bax 8 özü 2^3-dür. 2^3^6, yəni 2 üstü 18. Əgər sizsən 2^18 ədədini onluqdan 16-lığa keçirtmək üçün belə bir unikal qaydamız var. 2^4 əsasdan hərəkət edirik. 2^4-ü biz nəyə vursaq 18 ə 18-ə daha yaxın olar. 4-ü 5-ə vursam 20 olar, deməli 4-ü 4-ə vurmalıyam. Və 200 də 2-də qalır ortalıqda ki, onu da əmsal kimi qeyd etmək lazımdır ki, təzədən bunu dala qaytıranda 218-i ala biləsən. 4 də bizim əmsalımızdır. Düzdürmü? Deməli 4 vurulsun 16 üstü 4-dür. Bunu da 16-lığa çevirəndə ən böyük dəyər bizdə 4-dür. Də. 4-dən 0-a doğru yazırıq 4 3 2 1 0. 16 üstü 4-ün əmsalı 4-dür. Qalanları da 0-dır. Yəni belə bir ədəddir. Bizə isə birinci hissədə, yəni birinci ilk rəqəm lazımdır. 4 lazım idi. Plus bir də ikilikdən onluğa keçirdəcəyik. Ədədi götürüb cəmləyəcəyik 4-lə. 1 0 1 1 1. Xəttini çəkirsən üstündən 0 1 2 3 və 4. Budur da ikilik sayı sistemidir də. 1 vur 2 üstü 4 16 +1*2^3+1*2^12+1*2^0=1. 23 də bu eləyir, nəticəni cəmləyirsən, 27 onluq sayı sistemində. 27. 44 və 45-ci suallar asandır. 44-də hətta diapazonda özü qeyd olunub. Count saymaq deməkdir, ədəd tipli verilənlərin sayıılması üçün adət edilir. B2D5 diapazonunda ədədləri sayacağıq, yalnız ədəd tipli verilənlər. Burda dırnaq içərisində olan ədədlər Mətn tipi istifadə olduğu yəni nəzərə olduğu üçün götürülmür. P ilə M-də mətndir. Qalanları ədəd tipi olduğu üçün sayılır. 5-dir düzgün cavab variantı. Nəhayət 45-ci sual. Test proqramlarını saxlayır. Bu postdur. ROM-un içərisinə saxlanılır. A. Eyni zamanda BIOS da ROM-da saxlanılır. C. RAM emal olunan informasiyanı saxlayır. İnformasiya emal olunarkən RAM-da emal olunur. D variantı. Qaldı ki, CMOS Komosta vaxt tarix eyni zamanda kompüterin konfiqurasiyasını saxlayır. 1D2AC3B düzgün cavab variantıdır. Beləliklə qəbulumuzu yekunlaşdırırıq. İnşallah ki, nəticələr yəni onlayn da hər birinizin möhtəşəm nəticəsini görəcəyik. Uğurlar hər birinizə.